Abad istehsalata innovativ dəstək mexanizmidir. Mobil konteynerlər, faktorlər, keramika mərkəzləri vasitəsilə müasir yanaşmadır. Əsas məqsəd regionların sosial-iqtisadi inkişafına dəstək vermək, ailə təsərrüfatlarında müasir texnologiyaların tətbiqini təmin etmək, kiçik və orta sahibkarlığın inkişafı və ailə brendlərinin formalaşdırılmasıdır. Abad prioritet olaraq dekorativ tətbiqi xalq sənətkarlığı və qida məhsullarının istehsalı sayəsində fəaliyyət göstərən ailə bizneslərinə dəstək layihələri həyata keçirir. Layihələrin icrasının təmin edilməsi məqsədi ilə müntəzəm olaraq yerli, xarici və beynəlxalq şirkət və təşkilatlarla əməkdaşlıq münasibətləri qurulur və investisiyalar cəlb edilir. Abad Made in Azerbaijan brendli yeni məhsuldur. İdeyadan rəflərə gedən bu yolda seçilmiş ailələrə avadanlıqlarla təchiz edilmə, biznes planlaşdırma, marketing, branding və dizayn, mühasibatlıq, təlimlər, hüquqi yardım, qablaşdırma, logistika və ən əsası satışın təşkili dəstəyi göstərilir. Hazırda Abad öz fəaliyyətini 6 regional mərkəz, 10 etnobütik, 5 food hall, 2 keramika və tətbiqi sənət mərkəzləri, Bravo Marketlər şəbəkəsində təşkil edilmiş 8 Abad bakaleya və stendləri, 2 Abad Factory və 2 Abad Məktəb vasitəsilə həyata keçirir. Bugünə kimi Abad publik hüquqi şəxs 466 ailəyə dəstək göstərib. Onlardan 419-u ilə əməkdaşlıq davam etdirilir. 334 sənətkar, 79 qida, 5 digər və 1 gigiyenik vasitə. Ötən dövr ərzində abadçılar tərəfindən istehsal edilmiş 3 milyon 800 min manat dəyərində məhsulların Abad üzərindən satış həyata keçirilib və abadçıların bank hesablarına 2 milyon 900 min manat həcmində vəsaitin köçürülməsi təmin edilib. Həmçinin Abad publik hüquqi şəxs ölkəmizdə və xaricdə keçirilən aidiyyatı tədbirlərin fəal iştirakçısı və təşkilatçısıdır. Abad publik hüquqi şəxsin təşəbbüsü ilə 2019-cu ilin 20 may 2 iyun tarixlərində Şəki Abad Keramika və Tətbiqi Sənət Mərkəzlərində təşkil edilmiş Təbiətdən Tarix adlı keramika üzrə beynəlxalq simpoziumu xüsusilə qeyd etmək olar. Abad, abadçılarımızdır.